Ölkədə tibb sahəsində bir neçə yenilik tədbiq olunacaq. Onlardan biri isə şəkər xəstəliyi ilə bağlıdır. Artıq Azərbaycanda biotexnolojik istehsal müəssisəsi açılır və ilk olaraq insulinin tam istehsalat prosesi ilə bərabər Azərbaycanda insulin istehsalı olacaq. Bu insulin hər formlarda istehsal olunacağı üçün həm uşaq qrupuna, həm böyüklər qrupuna istifadə oluna biləcəkdir. Daha bir yenilik isə ondan ibarətdir ki, artıq vətəndaşlar təbii tibb müəssisələrinə müraciət edərkən onlayn qaydada növbə götürə biləcəklər və onlayn qeydiyyatdan keçdikdən sonra, növbə aldıqdan sonra tibb müəssisəsinə yaxınlaşarkən artıq burada gözləməyə ehtiyac olmayacaq. Gördüyünüz kimi onlayn növbəyə daxil olduqda tibb müəssisələrinin siyahısı çıxır və vətəndaş yeni növbə götürmək istədikdə bu cür bütün məlumatları dolduraraq yeni bir növbə götürür. Tibb sahəsində son müasir texnoloji avadanlıqlar artıq ölkəmizdə də tətbiq edilir. Bu daşına bilən cihazın adı isə rentgendir ki, çox az bir doza ilə daha yüksək keyfiyyətli rentgen şəkilləri çəkir və daha böyük bir xüsusiyyəti ondan ibarət ki, ev şəraitində yatan xəstələrin yanına aparılır və onlar xəstəxanaya gəlmədən onların rentgen şəkilləri rahatlıqla çəkilir. Bütün bunlar paytaxtımızda təşkil edilən Medinex 2023 sərgisində nümayiş olunur. Medinex tibbi innovasiyalar sərgisinin bugün artıq ikinci günüdür və biz bu sərgi müddətində paralel olaraq 25 paneldə davam edəcək elmi müzakirələri cəlb etmişik və buradakı təqdim olunan mövzular tibbin aktual və innovativ mövzularına həsr olunmuş təqdimatlarla müşahidə olunur. Sərgidə ziyarətçilərə həm də ağıllı robotlar xidmət edir. Sərgidə şəfadan soruşallı maraqlı bir stand var ki, vətəndaşlar burada tibblə bağlı olan bütün suallarına cavab tapa bilərlər. Salam Şəfa, vətəndaşların marağı necədir? Onların sualını cavablandıra bilirsənmi? Salam, hoş gəlmişsiniz. Müraciətçilərin marağı olduqca yüksəkdir. Mən bütün sualları cavablandırıram. Medinex 2023 sərgisində xarici şirkətlər də iştirak edir. Gipsi tamamilə əvəz edən termoplastikdən müasir ortezlər istehsal edirik. Ortez yüngül, gözəldir, dəri nəfəs alır və bu ortezlə xəstə bütün təmizlik prosedurlarını rahat görə bilir. Bakı Expo mərkəzində təşkil olunan sərgi sabah yekunlaşacaq. Günay Sevinc, Elçin Tağıyev, Nuray Mustafa, ATV Xəbər.